Salam dostlar, mən Aqil Ömərli. Bugünlərin Control Store şirkətindən sizləri salamlayıram və bugünlərin biz sizə Control Store şirkətində texnoloji cihazlar haqqında məlumatlar verəcəyik. Təbii ki, bugünlərin bizim Control Store-un qonağı, Texnoqid kanalının yaradıcısı, video blogger Valid Əliyevdir. Xoş gəlmisiniz Valid Əliyev. Təşəkkür edirəm dəvətinizə görə. Mən Control Store-da artıq birinci dəfə deyiləm və bilirəm ki, bura gələndə nəsə yeniliklər var. Bəli, texnoloji yeniliklər. Texnoloji yeniliklərimiz var. Növbəti zaman ərzində biz sizə bu texnoloji yeniliklərimizi müzakirə edəcəyik və bununla ətraflı şəkildə tanış olacağıq və istifadəçilərimizlə, izləyicilərimizlə tanış eləmiş olacağıq. Bu günlərin bizim ilk başladığımız müzakirəmiz yeni nəsil musiqi səsləndirmə sistemləri haqqında olacaq, yeni nəsil spikerlər haqqında olacaq. Bu spikerlər necədir, necə çalışır, hansı performansa malikdir, hansı yeni nəsil həllər ümumiyyətlə insanlara təqdim edir. Mənə ümumiyyətlə, Aqil mənəm, maraqlıdır ki, indi ümumiyyətlə trenddə, hal-hazırda bilirsiniz ki, bütün dünyada istənilən texnika daha ağıllı olur, smart olur. Hər bir cihazın smart versiyası var. Bəli. O cümlədən də audio sahədə, yəni sırf musiqi sevərlər üçün səslə bağlı avadanlıqda da bu çoxdan da bu gedir trend. Və bugün sizdə təqdim olunan, sizin də ekskluziv olaraq, yalnız mən belə başlayacağım, Control Store-da təqdim olunur. Bəli, ekskluziv olaraq ilk dəfə olaraq Azərbaycanda yeni nəsil musiqi spikerləri olan Sonos spikerləri haqqında danışacağıq. Sonosun hansı spikerləri var, ümumiyyətlə spikerlərin texniki göstəriciləri, insanlar bundan necə faydalanıla bilər, bu barədə indi ətraflı şəkildə məlumat verəcəyik. Bugün mən belə başlayacağım ki, bu model sırasının 3 modeli bizdə var. Bəli, balacası, bəli. Və mən hələ ki belə deyirəm, balacası, ortası və bir də bax deyəsən, bu ən güclüsü budur deyəsən. Bəli, bəli, Play 5. Bax, bu modeldən balacadan başlayaq. Ümumiyyətlə, hal-hazırda Sonos şirkətinin təqdim elədiyi spikerlərdə Play 1, Play 3 və Play 5 modelləri var. Bunlar sadəcə spikerlərdir. Evlərin hər hansı bir bütün otaqlarda, uşaq otağı, yataq otağı, qonaq otağı hər yerdə yerləşdirilə bilirlər və mobil telefon üzərindən tam rahatlıqla idarə oluna bilər bu spikerlər hamısı. Bu gördüyümüz spikerlər vasitəsilə otaqlarda ümumi olaraq multi-room musiqi sistemləri qurulur. Bu sistemləri sayəsində fərqli-fərqli musiqilər səsləndirilə bilər. Aha. Yəni multi-room sistemləri haqqında mən biraz xəbərim var. Aha. Bu bir şəbəkəyə qoşulmuş müxtəlif yerlərdə yerləşə bilən spikerlərdir. Bəli, bəli. Yəni fiziki olaraq müstəqil tam ayrıdırlar, bəli. Amma hamısı eyni zamanda eyni musiqini verə bilir. Hər hansı bir belə bir yaxşı sistemi qurmaq üçün, məsələn, kabellər çəkilməli idi, xüsusi kabellər almalı idi, hər kabel getmirdi. Onu ancaq xüsusi avadanlıq bu ixtisaslaşmış mütəxəssis gətirməlidir, çünki audio üzrə mütəxəssis gəlməlidir. Çünki adi bir elektrik onu qoşa bilməzdi aydın məsələdə. Mən belə başa düşürəm ki, indi artıq kabellərə kabelləşmə yoxdur. Bu belə spikerlərin, audio spikerlərin fərqi ondadır ki, hamısı tam kabelsizdir. Kabelsiz şəkildə gördüyümüz fiziki spikerlər evin istənilən bir nöqtəsində yerində yerləşdirilir. Yerləşdirdikdən sonra Wi-Fi, evin Wi-Fi şəbəkəsinə connect olunur. Connect olunduqdan sonra rahatlıqla mobil telefonlardan idarə, planşet və mobil telefonlardan idarə olunması tam şəkildə təmin olunur. Artıq saysız hesabsız kabellərə ehtiyac yoxdur, çoxlu sayda fiziki qurğulara ehtiyac yoxdur. Evin həm vizual cəhətdən qəşəngdir. Məsəl üçün bu gördüyümüz spikerləri evimizin istənilən nöqtəsinə tam asanlıqla daşıyaraq istənilən yerə yerləşdirə bilərik. Yəni bu vizual cəhətdən çox rahatlıq verir. Musiqi sistemində biz məsəl üçün evimizdə dəyişmək istəyirsə yerini, biz kabellər dəyişməliyik, yenidən kabellər çəkməliyik. Və ya da evimizdə home sinema varsa, ev kino teatrı varsa, bu ev kino teatrını işə salmaq üçün mebellər bu daşınmalıdır və bunlar çox necə deyim, bu bunu xalçanın altına salın. Burada biz necə gizlədim bu kabeli? Çünki kabellər evin görünkəmini pozur, səliqəsizliyi yaradır. Ona görə də onu məcburən qarışıq bir mühit yaradır və gördüyümüz hal-hazırda yeni spikerlər Wi-Fi üzərindən connect olunur, çox rahat evin istənilən nöqtəsində yerləşdirilir. Yəni bunu quraşdırmaq üçün o qədər vaxt, zaman lazım deyil. Hər spikerin belə deyək də parametrlərə qoşulması üçün maksimum 3-5 dəqiqə zaman tələb olunur. 3-5 dəqiqə müddətində istənilən spikeri. Yəni bir dəfə onu aktivləşdirirsən, yəni artıq heç bir aktivləşdirmə lazım deyil. Aktivləşdirmək çox asandır. Gördüyümüz biz ki, spikerlərin üzərində spikeri ilk dəfə işə salarkən LAN çıxışları var. Yəni bu LAN çıxışlarında ilk dəfə istənilən evdə Wi-Fi modemin istənilən birində o çıxış var. O oradan bir dənə kabel taxırsınız bu spikerə, hər hansı yox da bütün modellərdə eynidir. Bəli, bəli. O giriş taxırsınız, bir dəfə aktivləşdirirsiniz onu. Bəli, bəli. Deməli bu gördüyümüz yəni LAN kabeldən bir dəfə modemə qoşulub ümumi şəbəkəyə, bir dəfə onun şəbəkəni tanıdı. Şəbəkə tanıdı. Bəli,
Wi-Fi şəbəkəsini tanıyır. Wi-Fi şəbəkəsini tanıyandan sonra artıq ikinci dəfə kabel qoşmağa ehtiyac yoxdur. Wi-Fi-miz evimizdə, yəni istənilən tutduğu yerdə, Wi-Fi dalğalarının olduğu yerdə, yəni bu spikerlər qoyulur və avtomatik olaraq öz Wi-Fi şəbəkəsinə bağlanır. Şəbəkəyə bağlanandan sonra isə telefonumuz iOS istərsə də Android üzərində olan application vasitəsilə, app-lər vasitəsilə, mobil app-lər vasitəsilə tam şəkildə musiqilərin səsləndirilməsi təmin olunur. Yəni başqa bir şeylərə ehtiyac yoxdur. Yəni burada çox rahat, çox bəsit qaydada qurulması mümkündür. Yəni mən görürəm ki, bu spikerlərin hər birində idarə etmə düymələri minimumdur. Bəli. Yəni minimum. Bu da yəni onlar özləri bildirirlər ki, artıq istehsalçı özləri Sonos bildirir ki, yəni burada ehtiyac yoxdur nəsə bir baş çıxarmaq burada, nəsə ay bu düyməni uşağa tapşırmaq olmur. Yəni sadəcə olaraq play pauza, səsi artırma, səsi azaltma. Vəssalam. İstə burada bəzi sadəcə burada modellərdə bu play 1 və play 3 düzdürəm də. Play 1 və play 3-də bunlar adi düymələrdir. Bu isə daha güclü və daha belə də premium modeldir. Orada sensor vasitəsilədir. Bəli, bəli. Hal-hazırda yenilənmiş modellərdə artıq düymələr fiziki olaraq, yəni sensorla əvəz edilmişdir və bu da istifadəyə sadəcə toxunmaqla tam rahat şəkildə istifadə imkanı sağlayır. Bəli, onu da qeyd etmək istəyirəm ki, bu spikerlərimiz Bluetooth və yaxud da AirPlay vasitəsilə çalışır. Bunlar tam yəni Wi-Fi üzərindən connection olunur. Bunlarda heç bir pult yoxdur, heç bir idarə eləmə yoxdur. Bildiyimiz kimi insanlar öyrəşib ki, musiqi sistemlərini pultdan idarə eləsin, hər hansı bir cihaz olmamalıdır. Yox, artıq buna ehtiyac yoxdur. Bunlar hamısı mobil telefonla app yazılır və hər şey telefonla. Bu günlərim artıq yəni bildiyimiz kimi fiziki olaraq bütün qurğular hamısı aradan qaldırılır. Hər ya səsli olur, yəni ya da ki, mobil app üzərindən idarə etmə sayəsində cihazların idarə olması təmin olunur. Yəni. O da yeri gəlmişkən yaxşı bir həmçinin cəhətdir məncə. Çünki istər köynə tipli bultlar, bilirsiniz ki, onlar infrared ilə işləyirdilər. O mütləq nəyisə istiqamətləndirməli idi. Cihazın yanında durmalı idi. Bluetooth-un özü belə, məsələn, divarın tərəfindən biraz pis tutulur, bilirsiniz. Bəli, bəli. Deməli, çünki var bir 3 otaqlı mənzilimiz var və hər yerin özünə uyğun bir səs harmoniyası olmalıdır, səsin gözəlliyi olmalıdır ki, insanlar bu musiqidən zövq ala bilsinlər. Yəni artıq yəni bu çox asandır yəni. Bu gördüyümüz spikerləri evimizin istənilən yerinə qoyaraq yataq otağı, qonaq otağı, uşaq otağı, mətbəx hər otaqda fərqli-fərqli musiqilər, fərqli-fərqli səs tonlarında səsləndirilə bilər. Yəni ehtiyac yoxdur ki, yəni bunlar yəni istər evdə yaşayan bütün belə deyək, istifadəçilər, evdə olan ailə üzvləri, hər kəs ayrı-ayrılıqda fərqli-fərqli musiqilərə qulaq asa bilərlər. Həqiqətən də məsələn bir çoxları soruşa bilərlər ki, mən hansı halda mənə bu lazım ola bilər ki, aha, evdə ayrı-ayrı otaqlarda səs sistemi olsun, amma həm bir səs sistemi olsun, həm də ki ayrı-ayrı mahnılar. Axı mən evdə bir mahnıya qulaq asıram. Təsəvvür edin ki, bax evdə Aqil müəllimin sözünə qüvvət, siz evdəsiniz. Məsələn, evdə valideynlərdir və ya yoldaşınızdır və ya uşaqlarınızdır. Hərə də ayrı otaqda, ayrı işlə məşğul olur. Yəni hər zaman bir yerdə oturmursunuz. Bəzən olur ki, ayrı oturursunuz. Məsələn, xanım mətbəxdədir. Orda nəsə eşitmək istəyir öz musiqisini. Məsəl üçün o türk musiqi həvəskarı tutaq deyə. Yəni orada qulaq asır, amma siz onu sizin zövqünüz başqadır. Siz otağınızda oturursunuz özünüz üçün zalda qonaqlarınızla söhbət edirsiniz, orada qəşəng musiqi. O isə orada öz musiqisini. Bəli, bayaq qeyd etdiyim kimi bu artıq spikerlər, audio spikerlər hamısı mobil telefonlar üzərindən idarə olunur. Deməli, istər Android platforması üçün, istərsə də iOS platforması üçün Sonos app-i var, kontrolleri var. Bu app-i telefona yüklədikdən sonra və bütün bu cihazlarımız app üzərindən telefonda yəni bağlanır bizim Sonos adlı app-imizə. Bu app-ə bağlandıqdan sonra burada bunlar hamısı qruplaşdırıla bilir. Məsəl üçün bu gördüyümüz spiker yataq otağında olsun, bu gördüyümüz spikerimiz Play 5 bu qonaq otağında olsun. Tamamilə yəni istədiyiniz kimi istənilən spikeri, istənilən yəni evin istənilən otağında, zalında, mətbəxində yerləşdirə bilərsiniz. Bu sizin seçiminizdir. Siz səsi necə dinləmək istəyirsinizsə, səsdən necə zövq almaq istəyirsinizsə, səs diapazonunun, səs frekanslarının yüksək olmasını istəyirsinizsə, otağın forması, ölçüləri. Bəli, otağın forması, ölçüləri, burada səsin harmoniyası, səs dalğalarının necə olmasını istəyirsinizsə, həmin səs dalğaları səsinə uyğun, səs diapazonuna uyğun spikerləri tam rahatlıqla yerləşdirə bilərsiniz. Və spikerlər yerləşdiriləndən sonra, məsəl üçün Play 1 spikerimiz uşaq otağına yerləşdirildi, Play 5 qonaq otağına yerləşdirildi, Play
play 3 yataq otağına yerləşdirildi. Fərqi yoxdur. Yəni fərqli-fərqli otaqlara yerləşdirə bilər. Yerləşdirdikdən sonra, yəni məsəl üçün bu necə idarə olunur? Çox önəmli bir məsələdir. Sonos əpinə daxil oldunuz, evin Wi-Fi şəbəkəsinə qoşuldunuz. Wi-Fi şəbəkəsinə qoşulandan sonra burada əvvəldə qeyd etdiyimiz kimi, gördüyünüz kimi burada əpimiz var. Bu əpdə daxil olandan sonra qonaq otağı, yataq otağı, uşaq otağı, mətbəx hansında musiqinin səslənməyini istəyiriksə və hansı otaqda hansı musiqinin səsləndirməyini istəyiriksə, burada seçirik. Seçəndən sonra play düyməsini basdıqdan sonra avtomatik olaraq musiqi səslənməyə başlayır və bu musiqilər, yəni bizim zövqümüzə uyğun olaraq artıq dəyişir. Bəs bu musiqinin hardan gəlməsi, yəni hardan səslənə bilər musiqini? Yəni mütləq də telefondandır yalnız. Yox, əlbəttə ki, mütləq telefondan deyil. Telefon üzərində olan, telefonun musiqisində olan, playerimizdə olan musiqiləri də telefon üzərindən də səsləndirə bilərik. Həmçində Sonos özü dünyanın fərqli-fərqli musiqi mərkəzlərinə və istehsalçılarına bəli qoşula bilir. Burada məsəl üçün Deezer-dir, Shopify-dir. Ha, onlayn servis, onlayn musiqi servislərinə qoşula bilir və bu musiqi servislərinin pulla olanı da var, pulsuz olanı da var. Təbii ki, seçim sizindir. Və bu musiqi servislərinin hər birində milyonlarla mahnı var. Yəni siz həmin mahnıların musiqilərinin adını seçməklə sadəcə play düyməsini basmaqla həmin musiqiləri dinləyə bilərsiniz və istənilən musiqini istənilən otağımızda səsləndirə bilərsiniz. Yəni dostlar, əgər siz musiqi sevərsinizsə, həqiqətən musiqi telefondan çıxan o səs keyfiyyəti nə qədər telefon nə qədər müasir olsa da, nə qədər telefon yaxşı olsa da, bahalı telefon olsa da, oradan çıxan səs heç bir evdə qulaq asmaq üçün yetərli deyil, nə qədər yaxşı bahalı bir telefon olsa da. Amma dostlar, əgər siz həqiqətən istəyirsiniz ki, telefonda dinlədiyiniz mahnıları siz evdə keyfiyyətli şəkildə səsləndirmək istəyirsinizsə, istər siz, istər evdə övladınız, istər valideyn, bacı, qardaş, məsələn, evdə yaşayanlar hər hansı biri ondan faydalana bilsin və ya siz eyni zamanda bütün otaqlarda eyni musiqinin və bu ahəngin yaranmasını istəyirsinizsə, bunu qoyduz, istəyirsiniz bugün masanın üstündən, istəyirsiniz bugün çarpayımın yanında qoymaq istəyirəm, istəyirəm uşaq otağında mebeli dəyişdirin, sabah onu qoşdurum. Deyəri qeyd eləmək istəyirəm ki, bu musiqi yəni evin vizual cəhətdən kompozisiyasını pozmur. Hətta biz yəni evdə dizaynı pozmadan bunlar üçün xüsusi yəni rəflər düzəldir və həm rəflərin içinə də yerləşdirə bilərik və gördüyümüz cəhətdən də yəni çox yüksək performans sağlayır, çox sadə, basit dizaynda bunu həm bu vəziyyətdə yerləşdirmək mümkündür, həm də gördüyümüz kimi bunu məsəl üçün bu vəziyyətdə də istədiyimiz kimi yəni istədilən səhtdə uyğunlaşdırmaq mümkündür. Məsələn, əgər rəf yüklüdürsə, bunu belə qoyursunuz. Bəli, bunu belə qoya bilər. İstənilən yəni səhtdə, istənilən vəziyyətdə tam şəkildə, rahat şəkildə yerləşdirə bilərik. Aqil bəyin sözünə qüvvət, o dizayn məsələsindən düz toxundu. Çünki burada mən özüm də fikir vermişəm, minimalizm üslubunda hazırlayıblar. Ona görə də hər hansı bir evdə, hər hansı bir dizayndirsə, sizin o remont dillərdə, yəni evin təmiri nə hər hansı bir üslubdadırsa, istənilən üslubda o yad görsənməyəcək. Bu ağ rəng istənilən rəngə gedir. Gördüyünüz kimi, yəni çox üçün maraqlı ola bilər ki, bu gördüyümüz balaca spikerlər, necə olur ki, yəni bu qədər yüksək səs keyfiyyətinə malikdir, səs effektinə malikdir. Yəni bizdə adətən belə bir şur altı belə bir şey formalaşıb ki, insanlarda yəni ki, adətən cihazlar iki olanda onların effekti daha böyük şəkildə olur. Amma hal-hazırda bildiyimiz kimi cihazlar kiçilir və onların funksionallığı genişlənir. Onların performansı, onların səs keyfiyyəti, onların daha yüksək şəkildə səsləndirməyə yəni imkan verir. Bu təkcə speaker kimi də yox, bunlar home sinema kimi də istifadə oluna bilər. Ev kino teatrları kimi də istifadə oluna bilər. Burada təbii ki, bizim əlavə play bar, play sub və digər avadanlıqlarımız olmaqla evdə 5+1, 7+1 və 3+1 üçün musiqi, home sinema, ev kino teatrı sistemlərimiz quraşdıra bilər, qurula bilər. Film izləyərkən yəni tam musiqidən həzz almaq, hətta özümüzü onun içində olmuş kimi belə təsəvvür eləmək imkanı yaradır yəni. Nəzərə alsaq ki, istər 5-1, istər də ki, əlaxsus da 7-1 sistemlər, onlar üçün yenə deyirək, əlavə yalnız və yalnız xüsusi kabelləşdirmə aparılmalı idi əvvəllər. İndi də istənilən bir dükana gedib home cinema soruşsaz, məsələn, evkən sistemləri var, çoxdur satışda, amma onların hamısı
kabelləşdirilməlidir. Heç biri telefondan idarə ola bilmir. Yoxdur, onda smart funksiyalar yoxdur. Heç biri demək ki, Wi-Fi-ya qoşulan deyil. Cihazlarımızın optikal audio çıxışı var. Optikal audio çıxışı olması da yüksək səs kalitəsinin, səs keyfiyyətinin olması deməkdir. Yəni optik audiodan çıxan səs 100% tam, yəni yüksək şəkildə insanı yormadan rahat şəkildə filmləri izləyə bilərsən. Yəni bunun vasitəsilə bu mümkündür yəni. Çox səsləndirmədim musiqini, çünki o effekti YouTube vasitəsilə mümkün deyil. Amma bayaq mən hər birini dinlədim. Xüsusilə yəni sırf musiqidən zövq almaq məsələsi, çünki basslar falanlar var. O baxımdan Play 3-ü mən də Sonos Play 5-i vurğulayardım. Onlar həqiqətən musiqi dinləmək üçün o keyfiyyəti ötürə bilər. Yəni sadəcə olaraq Bluetooth dinamiklər var bizdə falan, yəni biz görmüşük falan deyərək onları bir tutmaq olur. Keyfiyyət tamamilə ayrıdır. Bəli, bəli. Bunlar yəni ümumiyyətlə Bluetooth texnologiyasından çalışmır. Bunlar sırf Wi-Fi üzərindən çalışır. Wi-Fi-ya konnekt olunur. Wi-Fi-ya konnekt olduqdan sonra bütün cihazlar hamısı qruplaşdırılır. Yəni istədiyimiz musiqi mərkəzinə istənilən bir otağa yerləşdirdikdən sonra istənilən ad verə bilərik və təbii ki, burada appimizə daxil olan, mobil appimizə daxil olandan sonra istənilən otaqda istənilən musiqi səslənir və musiqinin səs tonunu istədiyimiz kimi, gördüyümüz kimi bu telefon üzərindən azaltmaq və yaxud da yüksəltmək mümkündür. Tam rahat şəkildə, yəni bunların hamısı təmin olunur yəni. Gördüyümüz bu bizim Sonos məsəl üçün musiqi mərkəzlərimiz, bizim ağıllı ev sistemlərimiz olan Zipato ağıllı ev sistemlərinə inteqrasiya olunur və Zipato ağıllı ev sistemlərinə inteqrasiya olunduqdan sonra kənardan istənilən otaqda, yəni bir düyməni toxunuşla, bir toxunuşla istənilən musiqini səsləndirə bilərsiniz və ağıllı ev sistemlə də ümumi olaraq kompleks şəkildə, tam şəkildə evin yəni musiqi mərkəzlərini idarə edə bilərsiniz yəni. Məsələn, mən Zipato haqqında, Zipato-nun tanış olanda mən orada bildim ki, evdə sanki adam varmış kimi təəssüratı yaratmaq. Bəli. Bu baxımdan, məsələn, siz evdə olmadan, istəyirsiniz çıxasınız yarım saatlıq, amma nəsə vəziyyət baxır da indi kimisə evin yanında, nəsə bir şübhəli şəxslər çox olur və baxır da kim hansı kvartalda, məhəllədə yaşayır falan. Orada əgər elə bir şey lazım olsa, bu mümkündür. Heç bir musiqi mərkəzi bunu sizə verə bilməz ki, siz harlasa oturub, tam səsi çox yüksək edib evinizdə işıq yandıra söndürəsiniz, amma bu mümkündür. Bəli, məsəl üçün Zipato ilə nə etmək olar? Hər hansı bir ssenarilər qurmaq mümkündür. Zipato ilə əgər evdə yoxdursa, sizin də qeyd etdiyiniz kimi oğru ssenarisi qurmaq olar və yad adam gəldiyi zaman yəni işıqlar yana bilər və musiqi mərkəzi yüksək səslə işə düşə bilər və həmin adamda necə deyirik, oğru gördü, doğrunun bağrı yarıldı məsələsi var. Həqiqətən də. Həmin məsələ tam şəkildə gerçəkləşə bilər. Psixoloji baxımdan bu oğrulara qarşı, oğurluğa qarşı yaxşı effekt verə bilər elə bir şeylər. İnsanların bu kimi texnologiyalardan bir kimi yeni nəsil audio həllərdən xəbərsizdirlər. Təbii ki, bizim də işimiz bu audio həlləri, yeni nəsil texnologiyaları insanlara təqdim eləməyə, göstərmək olan texnoloji cəhətdən hansı xüsusiyyətləri dəstəklədiyi, ümumiyyətlə necə idarə olunması barəsində məlumatları sizə çatdırırıq ki, siz də bu məlumatlardan faydalanasınız. Düşünməyəsiniz ki, kabellər necə olacaq, mebellər necə söküləcək. Yəni bu kimi həllərə qarşı artıq yeni həllərimiz var, yeni nəsil həllərimiz var, yeni texnoloji üstünlüklərimiz var ki, bundan siz tam şəkildə yararlanıb faydalana bilərsiniz. Əgər siz bu cihazlara maraqlısınızsa, Sonosun həm rəsmi saytı var, həm controlstore.az saytına daxil olub, oradan da məlumat ala bilərsiniz bu cihazlar haqqında. Sonos şirkətinin sadəcə olaraq rəsmi saytına girirsiniz, görərsiniz ki, yəni həqiqətən bu nə dərəcədə ciddi yanaşan, bu məsələyə ciddi yanaşan bir şirkətdir. Özü audio texnologiyalarına məşğul, səsin istehsal edən, ya da səs avadanlığını istehsal edən, musiqi avadanlığı istehsal edən şirkətlərin hər zaman peşəkar səslə məşğul olan şirkətləri seçməyə tərəfdarıyam mən. Valid bəy, biz sizinlə ilk dəfə bura gələrkən mən bu Sonosun məhsullar haqqında biz sizə məlumat verərkən, ümumiyyətlə bunun texniki komandası haqqında da video roliklərdə orada çalışmış oldum. Ümumiyyətlə, yəni ki, həqiqətən də yəni işə baxanda bu avadanlıqların ərsə gəlməsini görəndə nə dərəcədə bunun arxasında həqiqətən yəni bir komandanın necə peşəkar yanaşmanın olduğunu biz görə bilərik. Tanınmayan bir brend deyil, yəni təzə bir şey deyil. Sadəcə olaraq Azərbaycana onu gətirən, tanıtdıran Control Store oldu. Təşəkkür edirəm sizi buna görə ki, yəni bunu biz yalnız internetdə yox, hətta canlı görürük bu və bundan sonra hətta almaq da imkanı var. Olur ki, dostlar, əgər musiqi həvəskarısınızsa, evinizdə rahatlığın təmin olmasını istəyirsinizsə, belə bir yeniliklərin evinizə tətbiqi tərəfdarısınızsa, məncə ən yaxşı seçimlərdən biri. Bunu siz əgər canlı olaraq da görmək istəsəz, yaşamaq istəsəz,
kontrolsuz aza gəlib burada canlı olaraq, yəni tanış ola bilərsiniz. Özünüz bunu idarə etməklə, asanlıqla, özünüz bunu, yəni düymələrini, app-dən istifadə eləməklə bunun necə funksional olduğunu tam şəkildə görə bilərsiniz. Yəni lazım olsa hətta öz telefonunuza Sonos-u yükləyin, əvvəlcədən bax indi. Dükana gələndə sizə hətta öz telefonunuzla bu avadanlığı necə idarə etmək mümkündür? Çox rahatlıqla, çox asanlıqla idarə etmək mümkündür. Bu bizə, yəni həyatımızda daha çox rəng qatır, musiqi rəngarəngliyi qatır və insanların zövqünə oxşayır. Rahatlığına zövqünə oxşayır. Yəni. Bu kimi yeni texnoloji həlləri, yeni məlumatlardan tanış olmaq üçün kontrolstore.az kanalına abunə ola bilərsiniz. Burada texnikanın istənilən növü üzrə, istənilən texnoloji həlləri üzrə tanış ola bilərsiniz. Bunların hamısını görə bilərsiniz. İncələmələr haqqında, ümumiyyətlə, bunların müsbət və mənfi tərəfləri haqqında bütün rəyləri ala bilərsiniz. Dostlar, abunə olun. YouTube-da kontrolstore kanalına, texnogid kanalına da abunə olmaq. Hələ abunə olmamısınızsa və texnoloji yenilikləri Azərbaycanda məhz bu kanallardan izləyin. Bizim bloqumuz fəaliyyət göstərir. Biz də dünyada ən son baş verən texnoloji yeniliklər barəsində kontrolsuz.az saytının bloq bölməsində məqalələrdən, incələmələrdən də tanış ola bilərsiniz. Çox sağ olun Valid bəy. Gəldiyiniz üçün təşəkkürlər edirəm. Siz də sağ olun. İnşallah növbəti dəfə maraqlı daha da yeni texnoloji cihazları müzakirə etmək, yəni diləklə sizinlə birlikdə yəni. Hələlik, sağ olun. Hələlik, sağ olun.